Keçmiş məhkum evdən 5000 manatlıq oğurluq etdi. Günorta saatlarında Binəqədi rayonu Sulutəpə qəsəbə sakini Məmmədovun evindən açıq qapıdan keçməklə 4650 manat dəyərində 5 qapı, kombi, istilik sistemi və digər məişət əşyalar oğurlanıb. Oğurluğu törətməkdə şübhəli bilinən Kəlbəcər rayon sakini 35 yaşlı Babayev tutulub. O əvvəllər də oğurluğa görə məhkum olunub.